Axşamınız xeyir. Avqust ayının 13-ünə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın əsasən yağmursuz olacağı, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətdə az yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 19-21, gündüz 36-40 dərəcə isti arasında dəyişəcək. Şərqi və Qərbi Zəngəzurda hərarət gecə 14-19, gündüz 23-28 dərəcə olacaq. Göyçan Mahlında gecə 21-26, gündüz 27-32 dərəcə isti olacağı bildirilir. İrəvanda termometrlər gecə 20-24, gündüz müsbət 25-29 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Qədəbəydə temperatur gecə 13-15, gündüz 25-29 dərəcə isti arasında dəyişəcək. Qazax, Tovuz, Aksdafada gecə 18-22, gündüz müsbət 35-37 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında havanın temperaturu gecə 20-23, gündüz müsbət 35-39 dərəcə arasında dəyişəcək. Şəkizə-Qatala bölgəsində gecə 20-24, gündüz 31-36 dərəcə isti olacaq. Dağlıq Şirvanda termometrlər gecə 20-24, gündüz 35-39 dərəcə istini göstərəcək. Qubaxaçmaz bölgəsində gecə 20-23, gündüz müsbət 30-34 dərəcə olacaq. Lənkəran-Astara bölgəsində hərarət gecə 21-23, gündüz 30-33 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın əsasən yağmursuz olacağı, şimal-qərb küləyi əsəcəyi bildirilir. Havanın temperaturu gecə 21-26, gündüz müsbət 30-34 dərəcəni göstərəcək. Gəncə şəhərində günəşli hava şəraiti müşahidə olunacaq. Gecə 23, gündüz 37 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz və sonda qeymimə görə Gəncə şəhəri Nizami küçəsi 23-də yerləşən Bipalus mağazasına öz təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın.